Real Azərbaycan könüllülərinin həmrəyliyi formundadır. 5 dekabr dünya könüllülərinin həmrəyliyi günüdür ki, bugün də Azərbaycan könüllüləri tərəfindən də qeyd olunur. Azərbaycan könüllüləri 4-cü həmrəyliyi formunda bugün toplaşıblar və bu formun ərsəyə gəlməsində Azərbaycan Gənclər Fondu və Azərbaycan Könüllü Təşkilatları İttifaqı birlikdə bu formu ərsəyə gətiriblər ki, elə yanımda Azərbaycan Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov var. Fərid müəllim, hər vaxtınız xeyir. Bu forum bugün təşkil olunub. İstərdim bugünkü forumun keçirilməsinin əhəmiyyəti barədə fikirlərinizi bölüşəsiniz bizimlə. Təşəkkür edirəm. Sizin də qeyd etdiyiniz kimi 5 dekabr Beynəlxalq Könüllülər günüdür. Və artıq 4-cü ildir ki, Gənclər Fondu və tərəfdaşları ilə birlikdə könüllülərin həmrəyli forumu təşkil olunur. Pandemiyadan əvvəlki dövrdə hətta bu bir həftə silsilə tədbirləri ehtiva edən bir tədbir xarakterli formuydu. Bu il isə deməli bugün məsələ könüllü təşkilatların iştirakı ilə forumun keçirilməsi qərar verilmişdi. Forum çərçivəsində həm könüllü təşkilatlarının fəaliyyəti nümayiş olunacaq, sərgi olunacaq. Eyni zamanda il ərzində fərqlənmiş könüllülərin mükafatlandırılması nəzərdə tutulub və təbii ki, Azərbaycanda artıq son illərdə könüllü fəaliyyətinin, könüllü hərəkatının ümum gənclik hərəkatına çevrildiyinin şahidi oluruq. Əgər 2018-ci ildə fond olaraq ilk forum etdikdə cəmi ölkədə 6 könüllü təşkilatı var idisə, bugün onların sayı artıq 20-ni örtüb. Bu da təbii ki, ilk növbədə dövlətin könüllü hərəkatlarına olan dəstəyidir. Dövlət başçısı Cənab İlham Əliyev 2019-cu ildə bu məkanda gənclərlə görüşərkən dövlət qurumlarına bir müraciət etdi və onlara gəncləri könüllü qismində öz sıralarına cəlb etməyi tövsiyə etdi ki, o dövrdən keçən müddətdə biz qeyd etdiyim kimi artıq 3 dəfə könüllü təşkilatlarının sayının artdığını görürük. Digər bir sevindirici hal isə könüllü təşkilatlar artıq bütün ölkədə fəaliyyət göstərirlər. Bütün regionlarda, şəhər və rayonlarımızda könüllü hərəkatların nümayəndəliklərini, könüllü təşkilatlarını görə bilərik. Və təbii ki, bu fəaliyyətin bu qədər geniş vüsət almasında əsas amillərdən biri də gəncliyimizin, gənclərimizin, dövlətimizin inkişafında, çiçəklənməsində əmək sərf etmək fədakarlığını görürük. Bu həm vətən müharibəsi dövründə də gördük, COVID-19 pandemiyası mübarizədə də gördük ki, könüllülərimiz böyük bir qüvvə kimi dövlətin yanında oldular. Fərid müəllim, qeyd elədiniz, bölgələrdə, Azərbaycan bölgələrində artıq əhatə edir bu könüllü təşkilatı, könüllü belə deyək, ittifaqı. Mən istərdim Gənclər Fondunun bu sahədə gördüyü işləri toxunaq, xüsusilə də artıq ilin yekunudur. Necə qiymətləndirirsiniz fondun fəaliyyətini? Bu il Gənclər Fondu üçün pandemiyanın nisbətən yumşalmış ili kimi qiymətləndirmək olar. Cənab Prezidentin tapşırığı ilə fond tərəfindən artıq 53 şəhər və rayonda Gənclər İnkişaf və Kariyer Mərkəzi nümayəndəlikləri açıldı. Bunlar Heydər Əliyev mərkəzlərində fəaliyyətə başladılar. Bundan başqa Gənclər Fondu tərəfindən il ərzində gənclərimizin və gənclər təşkilatlarının müxtəlif təşəbbüslərinin dəstəklənməsi ilə bağlı proqramlar həyata keçirildi. İri miqyaslı layihələr və yay ayında təbii ki, COVID-19 məhdudiyyətləri nəzərə alınmaqla gənclərimiz üçün kütləvi düşərgələr təşkil olundu. Növbəti il üçün planlaşdırmada da təbii ki, biz tərəfdaş təşkilatlarımızla birlikdə bunu hazırdan nəzərdən keçiririk. Daha geniş miqyaslı və uzun müddətli proqramlar üzərində çalışırıq. Bəbəm, təşəkkürlə, minnətdaram. Qeyd edim ki, könüllü forumun ərsəyə gəlməsində təşkilatı qurumlardan biri də Azərbaycan Könüllü Təşkilatları İttifaqıdır ki, bu ittifaqa da 20-yə yaxın qurumun könüllü təşkilatı daxildir ki, bugün burada, bu forumda onlar da iştirak edirlər. Daha ətraflı məlumatı Azərbaycan Könüllü Təşkilatları İttifaqının sədri Yusif Vəliyevdən alacaq. Yusif müəllim, hər vaxtınız xeyir. Möhtəşəm bir görüntüdür. Bütün könüllülər bugün burada bir aradadılar. Mən istərdim təqribən iştirak edən könüllü təşkilatları haqqında məlumat verək. Hal-hazırda bizim tədbirdə 20 könüllü təşkilatı iştirak edir ki, bunlar müxtəlif dövlət qurumlarını və özəl qurumları təmsil edirlər. Ümumilikdə bir demək istərdim ki, bildiyiniz kimi Azərbaycanda könüllü hərəkatına son illərdə dövlət tərəfindən Can Prezident yazım çox yüksək diqqət göstərilmişdir və 2020-ci il könüllülər ilə elan olundu və həmin ildə də ittifaqın təsis olunmuşdu. İttifaq təsis olunanda 11 könüllü təşkilatı üzvü idisə, bugün artıq 20 üzvü var müxtəlif qurumlardan və bu say növbəti aylarda daha da yüksələcəyi gözlənilir. Eyni zamanda ittifaqın əsas missiyalarından biri də həmin dövlət qurumlarından könüllü təşkilatlar arasında bir köprü rolunu oynamaqdır və eyni zamanda digər dövlət qurumlarında da könüllü proqramının yaradılması, o hüquqi məsləhətlərin verilməsi və ölkədə könüllüyün təbliği ilə məşğuldur. Hal-hazırda 20 könüllü təşkilatı ümumilikdə bizim bugünkü sərgimizdə iştirak edib. İstənilən bir stendə yaxınlaşmaqla siz həmin könüllü təşkilatların il ərzində gördüyü işlərlə, onların yaranma tarixləri ilə və eyni
eyni zamanda ümumilikdə o könüllü təşkilatın ümumi fəaliyyətindən tanış ola bilərsiniz. Yusuf, mən istərdim biraz da bölgələrdə toxunaq. Azərbaycan çünki bölgələrində çox aktiv gənclər var və hazırda onlar necə qatıla bilərlər və hansı işlər görülür bu sahədə onların könüllü təşkilatlarına qatılması üçün? Çox gözəl toxunduğunuz ümumilikdə Respublikanın hal-hazırda ittifaqın fəaliyyət dairəsi, əhatəsi Respublikanın Naxçıvan Muxtar Respublikası daxil olmaqla 63 şəhər və rayon regionunu əhatə eləyib. Bu da əsas məqsədlərdən biri də regionlardakı könüllərin cəlb olunmasıdır ki, bugün bizim də regionlardan cəlb olunmuş, belə də tədbir dəvət olunmuş könüllərimiz var və həmin regionlarda könüllü təşkilatlarının regional fəaliyyətlərinin istiqamətində artırılır və ittifaqın əsas misiyalarından biri də tədbirlərin müəyyən bir qisminin regionlarda salınmasına, regionlarda həyata keçirilməsinə, oradakı gəncliyi könüllüyə daşımaqdır və yalnız belə deyək, könüllünün yaşı yoxdur və könüllü bu elə bir şeydir ki, istəyərdik ki, insanlar könüllü olduğu aktiv fəaliyyətdən sonra da pasiv fəaliyyətdə daimi o könüllü ruhunda yaşasınlar. Mən istərdim bir də bu məqama toxunaq ki, adətən könüllü deyəndə ağılda fikirdə bir-bir fikir formalaşır ki, daha çox gənclər qatılır. Amma biz digər yaş qrupuna olan insanları da görürük, könüllü fəaliyyətində aktiv iştirak edirlər. Var mı sizin ittifaqa daxil olan təşkilatlarda və təqribən onların fəaliyyəti necə qiymətləndirilir? Əslində, bəli, var. Hətta bugün indi birazdan bizim tədbirimiz başlayacaq, forum başlayacaq. Həmin forumda orta yaşlı da ilin könüllüsü seçilmiş namizədlər var. Və təbii ki, həmin könüllünün yaşı yoxdur və həmin könüllər daha yaşlı, təcrübəli könüllər, həm də bir növ digər könüllərə bir təcrübədir. Bir istər müxtəlif mövzulara, həm öz təcrübələrin paylaşılması, həm yaşla əlaqədə yaranmış bir motivasiya və daha böyük, belə deyək, könüllü anlayışını hətta biz onu analiz edəndə onu görürük ki, həmin yaşlı könüllər könüllük ruhunu, anlayışını daha peşəkar cəhətdən onu yaşada bilirlər. Və bu, müxtəlif təşkilatların heyətində kifayət qədər deməsək də, amma müəyyən bir qədər orta yaşdan yuxarı, orta yaş əhədəsində könüllülər fəaliyyət göstərirlər. Mən artıq qeyd etdiyim kimi az öncə ilin yekunudur və artıq bir yekun hesabat olaraq bu ittifaqı və ittifaqa daxil olan təşkilatların, könüllü təşkilatların fəaliyyətini yekun olaraq necə qiymətləndirirsiniz bu il üçün? Yekun olaraq qiymətləndirirsiniz dedikdə biz təbii ki forumda hesabatımızı verəcəyik və özümüzün öz fəaliyyətimizi dəyərləndirməyimiz doğru olmaz. Yəqin ki bunu digər dövlət qurumları, könüllülər dəyərləndirəcək. Amma ümumilikdə götürsək il ərzində kifayət qədər hər ay demək olar ki 30 və 40 kiçik orta böyük layihələr təşkil olundu. Ümumilikdə 10823 nəfər könüllü il ərzində ittifaqın layihələrində iştirak etdi ki, bunun 17% ekoloji layihələr oldu, 23% sosial layihələr və digərləri isə daha çox treninqlər, təlimlər və daha böyük layihələrdir. Ümumilikdə bütün ittifaqın üzvü olan təşkilatların hər biri ay ərzində həm özü müstəqil fəaliyyətdə öz layihələrini reallaşdırdılar, həm də ittifaqla birlikdə kifayət qədər aktiv bir il, məhsuldar bir il oldu. Nəzərə alsaq ki, eyni zamanda müəyyən qədər bir pandemiya dövrünə də düşdü. Amma pandemiya dövrünə düşməyi ta da həmin könüllü təşkilatlarının daha aktiv virtual olaraq fəaliyyətlərini istiqamətləndirdilər. Amma ümumi olaraq həm pandemiyana nəzərə alsaq, düşünürəm ki, kifayət qədər bütün təşkilatlar yüksək aktiv fəaliyyət göstərdi. Mən minnətdaram, təşəkkür edirəm ətraflı məlumat üçün. Belə, qeyd etdiyim kimi, Real Azərbaycan könüllülərinin 4-cü həmrəylik forumundadır. Qeyd etdiyim kimi, forum bir neçə mərhələdən, etapdan ibarət olacaq. Forumda həmçinin il ərzində aktiv fəaliyyətdə görə fərqlənmiş könüllülərimizin mükafatlandırılması da gözlənilir. Forum birazdan başlayacaq. Hazırda isə biz forumun öncəsi təşkil olunan sərgidəyik. Sərgidə, qeyd etdiyim kimi, Azərbaycan Könüllü Təşkilatları İttifaqına daxil olan könüllü qurumlarında fəaliyyət göstərən könüllülərin stendləri var. Hazırda siz məndən arxada onları görürsünüz. Bəli, onlar öz stendlərini burada nümayiş etdirməklə könüllü fəaliyyətləri haqqında daha ətraflı məlumat verirlər ki, sərgidə iştirak edənlər də bu stendlərə yaxınlaşaraq həmin qurumların könüllü fəaliyyətləri haqqında və həmçinin necə onların sırasına qatıla bilərlər haqqında daha ətraflı məlumat ala bilərlər. Eyni zamanda sərgidə müxtəlif interaktiv oyunlar, yarışlar da təşkil olunub. Forum davam edir, daha ətraflı məlumatı sizə verəcək. Odur ki, elə siz də bugün burada təşkil olunan bu böyük forumda iştirak edə, sərgidə daha yaxından tanış ola bilərsiniz. Könüllülük çox böyük bir hərəkat artıq halına alıb Azərbaycanda. Siz də həmin o könüllülərin sırasına qatıla bilərsiniz. Qeyd etdiyim kimi, könüllülüyün yaşı yoxdur. Real izləməyə də davam edin.